Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Tanınmış telejurnalist Natavan Babayevanın nəşi Salyan rayonuna gətirilib. Oxu24.com'un məlumatına görə Natavan Babayeva sabah səhər saatlarında doğulduğu parça Xalaskənd qəbrəstanlığında torpağa tapşırılacaq. Qeyd edək ki, Natavan Babayeva 1977-ci ildə Salyan rayonunun parça Xalas kəndində anadan olub. Bakı Dövlət Universitetinin jurnalistika fakültəsini bitirdikdən sonra uzun illər ANES'de 2016-cı ilin sonlarında ASTV'de aparıcı işləyib. Allah rəhmət eləsin.